Belə ki, hadisə gecə saatlarında rayonun Yeni Yol kəndində qeydə alınıb. Kənd sakini Şamu Hacıyevə məxsus minik avtomobili kənd yolunda hərəkətdə olarkən anidən alışıb. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ucar rayon yanğından mühafizə hissəsinin yanğın söndürənləri cəlb olunub və qısa zamanda yanğın söndürülüb. Hadisə zamanı ölən və xəsarət alan olmayıb. Yanğın güclü olduğundan avtomobil tamamilə yanıb. Faktla bağlı araşdırma aparılır. Elvin Qudrətov, Rəşid Rəşidov, Dünya TV.